Telemekanın ən baxılan, ən sevilən şovsu 5-də 5-in sürpriz məqamlarına hazır olun. Məşhur simalar, Avropa oyunlarının ulduz səfirlərindən ən qaynar xəbərlər canlı efirimizdə. Sevilən aparıcı Acun Oran 5-də 5-də. Səhnəmizin ən parlaq simalarından olan Röyadan sevilən hitlər, maraqlı performans məhz 5-də 5-də. Zaur Kemal'ın təqdimatında heyecan dolu, coşku dolu bir günü yaşamağa hazır olun.